torpaqda yatan sərvətin nə xeyri yerini bilən olmasın. Dəkmə lazımdır varın dövlətin, qapını bir nəfər açan olmasın. Namərdin aşına dilini vurma, sənə əl açanın qəlbini qırma. O kəsindən oturma, o kəsindən durma, dud çörək qədrini bilən olmasın. Yaxşılıq qarşısında bir saray yarat, dara düşənlərin imdadına çat. Ay Şahin, nə lazımdır de belə həyat, gözünün yaşını silən olmasın. Gözünün yaşını silən olmasın.